Xəbərlərin daha çox insan tərəfindən görülməsinə və yayılmasına kömək etmək üçün kanala abunə olmağı, videonu bəyənməyi və mövzular haqqında fikirlərinizi şərhlərdə bildirməyi unutmayın. Padvalımız çox bir dərbat bir vəziyyətdədir. Ağcaqanad əlindən nə pəncərə açmaq olur, nə bir şey eləmək olur. Bax, qonum qonşuya da gedir ağcaqanad. Ona görə onun əlindən dayana bilmir. Hansı yerə zəng eləmişik, ondan sonra ərzənə müraciət eləmişik, heç kəs gəlib düzəltmir. Bərdə rayonunda yerləşən yaşayış binalarının birinin zirzəmisinə kanalizasiya suyu axır. Söhbət Heydər Əliyev prospektində yerləşən yaşayış massivindən gedir. Həmin ərazidəki bina 112-nin sakinləri kanalizasiya sularının zirzəmiyə dolmasından şikayətçidirlər. Onların sözlərinə görə, vəziyyət o həddə çatıb ki, üfunətdən evlərində otura bilmirlər. Sakinlər iddia edirlər ki, yaşadıqları binanın zirzəmisində uzun müddətdir ki, belə acınacaqlı vəziyyət hökm sürür. 5 mərtəbəli binada yaşayan 60-a yaxın ailə binanın borularının nasazlığı səbəbindən 4-5-ci mərtəbəyə su qaldırmağın da mümkün olmadığını deyirlər. Sakinlər ətrafa yayılan pis qoxudan əlavə, zirzəmidən çıxan həşəratların da az yaşlılar üçün təhlükəli olduğunu bildirir. Şikayətçilər yaranmış problemlə bağlı dəfələrlə rayon icra hakimiyyətinə və Bərdə rayon su kanal idarəsinə müraciət etdiklərini deyir. Ancaq yaranmış problemə çarə tapan yoxdur. Biz 30 ildir, 30 ildən də çoxdur bu binada yaşayırıq. Bu bina 30 ilə yaxındır bu vəziyyətdədir. Su idarəsinə, aidiyyəti qurumlara, hər yerə mən icra hakimiyyətinə də müraciət eləmişəm. Hər dəfə mən gedirəm, deyirlər ki, bizlik deyil. Su yuxarı qalxır, ağzımıza qədər qalxır. Öz cibimizin pulu ilə nə qədər vaxt düzəltdirmişik, kanalizasiya turbası çəkdirmişik, bir nəfərlə olmur, bir evin altı ilə olmur. Bütün evlərin altı o vəziyyətdir. Çox pis vəziyyətdədir. Vallahi bin bir abırçılıqdır. Bərdə kimi yerdə 2022-ci ildə bu yaşayışda yaşamaq olmaz. Bu vəziyyətdə uşaq böyütmək olmaz. 3 uşaq atasıyam. Heç arada işləmirəm. Onunla belə o boyda can atdım, bir belə cəmaatı töhdüm bura. Xeyir olmadı. Bir dəfə suyu kəsdim yenə də təzədən həmin bin bir abırçılıq. Pəncərə açıb təmiz hava ala bilmirik. Uşaqları çölə çıxarda bilmirik. Titdili, mirçək, pis iyi, pis qoxu, Allahın təmiz havasından bizim uşaqlarımız istifadə edə bilmir. Məsələ ilə bağlı Bərdə rayon su kanal idarəsindən bildirilibdir ki, problemdən xəbərdardırlar. Yaranmış vəziyyətlə bağlı aidiyyəti dövlət orqanlarına məlumat verilib. Binanın zirzəmisində yerləşən metal borular naməlum şəxs və şəxslər tərəfindən oğurlandığından kanalizasiya suları binanın zirzəmisinə axıdılır. Yaxın vaxtlarda boruların bərpa edilərək kanalizasiya sularının aidiyyəti üzrə axıdılması nəzərdə tutulub. Vüsal Rafiqoğlu, Mirələm Əhmədov, Aran TV, Bərdə.